vətəni sevmək, onun tarixini, dünənini öyrənmək, görüb şahidi olduqlarını kameranın yaddaşına köçürərək gələcək nəsillər üçün əvəzsiz bir mənbə yaratmaq onun ən ali missiyasıdır. Bugün yenə yollarda, yenə səfərdədir. Amma gedəcəyi ünvan biraz fərqlidir. O, bu torpağın vətəndaşına sahib çıxanların asayişini, əminəmanlığını qorumaq üçün ayıq-sayıq keşik çəkən oğulların, Azərbaycan əskərinin görüşünə gedir. Salam əziz Çöl Adam izləyiciləri. Bax, hal-hazırda biz daxili qoşunların Qəbələdə yerləşən en saylı hissəsindəyik. Əlif Cəhəbistəmizdə görməkdən çox məmnunum, xoş gəldiniz. Çox sağ olun. Xəlif mən doğrusunu deyim, cənab polkovnik. Biz çoxdan istəyirdik ki, gələk bax bu daxili qoşunların belə bir hərbi hissəsində heç olmasa bir verilişimizi də, yəni bir səyahətimizi bax bu hərbiçilərlə keçirdik, yəni daxili qoşunlarla keçirdik. MBN-ə yaxınlaşanda buradakı bu səliqə-səhman insan özünə cəlb edilir. Mən başa düşürəm. Burada qulluq eləyən əskərlər yəqin ki, o valideynləri yanlarına gələndə, bax bu şəraiti görəndə əskərlərindən tam belə deyək, narahat olmurlar. Bilirlər ki, onlar üçün burada hər bir şərait yaradılıb. Tamam müəllim, məlumat üçün bildirirəm ki, hərbi hissəmiz 2014-cü il oktyabr ayında Respublika Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı Cənab İlham Əliyevin iştirakı ilə açılmışdır və 2015-ci ildən biz hərbi hissələrin istifadəsinə verilmişdir və 2015-ci ilin fevral ayından artıq hərbi hissəmiz regionda ictimai asayişin mühafizəsi üzərinə düşən vəzifələrin icrasına başlamışdır. Hərbi hissədə təbii ki, həmin açılışdan sonra yenə də davamlı olaraq hərbi hissədə şəxsiyyətin mənzil məşə şəraiti yaxşılaşdırılır, inkişaf davam etdirilir, abadlı işləri, yaşıllıq işləri davam etdirilir. Əla. İndi burada bu qulluq eləyən hərbiçilərin o ailələri də yəqin ki, bura yaxın bir ərazidə yaşayırlar ki, onlar üçün daha rahat olsun da. Demək olar ki, hərbi hissəmiz həm müddətli hərbi qulluqçulardan, həm də peşəkar hərbi qulluqçulardan, yəni müddətdən artıq xidmət edən hərbi qulluqçulardan ibarətdir. Müddətli hərbi qulluqçular təbii ki, kazarmada yerləşdirilir, bununla siz ətraflı tanış edəcəksiniz. Müddətdən artıq xidmət edən hərbi qulluqçular və zabit gizirlər üçün yaşayış binaları hazırlanıb və onların istifadəsinə verilmişdir. Bu barədə isə ətraflı məlumat verəcəyik. O qədər qəşəng səliqə-səhman var ki, burada. Yəni, biz həmişə çalışırıq ki, hərbiçilərimizə daha yaxın olaq. Çünki hal-hazırki vəziyyətdə bu bizə lazımdır. Təbii ki, bu günləri valideynlərimizin də evladlarının hərbi xidmətindən narahat qalmaması üçün bu verilişlərin böyük əhəmiyyəti var. Biz də hər zaman bu verilişlərin çəkilişi üçün rəhbərlik tərəfindən şərait yaradılıb. Biz də bütün valideynləri eyni zamanda evladlarının necə yerdə və hansı şəraitdə xidmət etməsinə bağlı ətraf məlumat verməyə hazırıq. Mən bir də bir söz deyim, burada da açıq qapı keçirilir də, yəni valideynlər gələ bilir də. Bizdə hər ay Daxili İşlər Nazirinin və Daxili İşlər Nazir Müavinin Daxili Qoşuna Komandının müvafiq tapşırığı əsasında hər ay açıq qapı günləri keçirilir. Valideynlərlə hərbi hissədə mənzil məşəl şəraiti tanış olunur, şəxsiyyətin qidalanmasında onlar da iştirak edir. Eyni zamanda şəxsiyyətin yunması, qidalanması, əmlaklarının yunması və digər bütün məsələlərlə bağlı tanış edilir. Və hərbi hissənin, hərbi qulluqçuların xidmət döyüş fəaliyyəti haqqında onlara geniş məlumatlar verilir. Əla, bax bu ürək açandı bizim. Qeyd eləmişdim, yenə də qeyd edirəm. İndiki zamanədə, yəni bizim əskərlər üçün o qədər gözəl şəraitlər yaradılıb. Yəni biz gəzirik, görürük. Amma şəxsən mən qulluq eləyəndə, mən bunun belə ondan bir hissəsini görməmişəm. Heç valideynlərimiz bilmirdi ki, harada qulluq eləyirik, harada yatırıq, nə ilə qidalanırıq, bunun haqqında. Amma belə vətəni niyə də sevməyəsən? Bugün mən sizə bildirim ki, yəni tam səmimi olaraq deyirəm, bugün hər bir əskərin xidməti fəaliyyətinə Ali Baş Komandan, Daxili İşlər Naziri və Daxili İşlər Müavini Daxili Qoşuna Komandan şəxsən maraqlanır. Çünki onların
səhəti, sağlığı, hərbi insanla bağlı gündəlik olaraq rəhbərliyə məlumat verir. Və bu da eyni zamanda zabit heyətində məsuliyyəti artırır ki, onlar hər bir hərbi qulluqçu və onun həyatı haqqında, xidməti fəaliyyəti haqqında məlumatlı olsunlar, məlumatlı olsunlar və məlumat verməyə hazır olsunlar. Əla. ...1991-ci ildə Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə yaradılan daxili qoşunların funksiyaları, vəzifələri, fəaliyyətinin əsas prinsipləri, daxili qoşunların statusu haqqında Azərbaycan Respublikasının 1994-cü il tarixli qanunu ilə müəyyən olunmuşdu. Daxili qoşunlara başqa vəzifələr ancaq qanunla həval edilə bilər. Əziz dostlar, biz hal-hazırda gördüyünüz kimi Qəbələdə yerləşən daxili qoşunların ən sayılı hissəsində gəldik. Baxaq görək bizim bu daxili qoşunların əskərləri öz asudə vaxtların necə keçirirlər. Və burada əskərlərimizin yaşayış, xidməti, sonra yemək və dincəlmək vaxtları necə keçirirlər, onun haqqında sizə az yox. Əsasən deyirik az, ətraflı bir məlumat verək. Yaradılan şərait göz önündədir. Burada Azərbaycan əskərinin xidməti üçün bütün imkanlar yaradılıb. Təmiz yorğan döşəkdən tutmuş təzə geyimə kimi. Əskərin daha səliqəli, daha təmiz şəraitdə yaşaması üçün hərbi hissənin çamaşırxanası ən müasir məişət avadanlıqları ilə təchiz olunub. Hər yer təmiz, səliqəli, yataq otaqlarından tutmuş istirahət güşəsinə kimi hər yan göz oxşayır. Sağlam bədəndə sağlam ruh olar prinsipi burada da əsas qaydalardan biridir. Formada qalmaq, istənilən tapşırığı həyata keçirmək üçün cəld və çevik davranmaq mütləqdir. Bunun üçün də əskərlər gündəlik normativ hərəkətləri bir an belə düşünmədən yerinə yetirirlər. Bizdə Söl məşqələrində də idman şəhərci tapmamız var. Yəni bu da şəxsiyyətin əməliyyat zamanı, döyüş zamanı fiziki dözümünü çox yüksək səviyyədə artırır. O daxili qoşunların tərkibində bir neçə bölüklər var, yəni belə qruplar var da. Hansı ki, mən bilən yoxu, həqiqətən də bu sizin daxili qoşunların əsas hissələrindən biridir. Məsəl üçün, minalardan təmizlənmədir, hə? Belə də var da. Bunun üçün bizdə istehkam yarım qrupu var. İstehkam yarım qrupu. Hansı ki, bəli, istənilən patlayıcı maddələr, istənilən patlayıcı bir, yəni şübhəli bir əşyalar öz birliklərimizin əməliyyat zamanı, yəni həyata keçirilməsi. Bəli, öz əməliyyata getdiyimiz zaman ola bilər qarşımıza bir mina çıxar, patlayıcı maddə çıxar. Onu zərərləşdirib sonra zərərləşdirir ya da ki, məhv eləyirlər və bizim şəxsiyyət üçün, birliyimiz üçün yol açırlar. Yəni qrupumuz üçün yol açırlar ki, şəxsiyyət yol əməliyyatı davam edə bilsin. Yəni əməliyyatını davam eləsinlər. İndi gedək idman şəhərciyinə. Orada da baxaq, baş çəkək görək orada nələr baş verir. Orada şəxsiyyət hal-hazırda məşğələdədir. Fiziki azın dözümünü artırması üçün orada hal-hazırda pentatlonda keçirlər. Turniklərdə, paralel qollarda. Yəni hal-hazırda orada şəxsiyyət fiziki dözümlüyünü və gündəlik olaraq biz xüsusənətli olaraq bütün istiqamətlərdə biz şəxsiyyəti daim yüksək səviyyədə hazırlamağa çalışırıq ki, istənilən istiqamətdə, istər atəş hazırında, istər döyüş hazırında, istər fiziki hazırlıqda, istər dağa çıxmaq olsun, bəli, nə bilim, suya düşmək, hər şeydə. Bəli, alpinist
dağlarda məsələn biz alpinistlər alpinistlərlə düşmələri, şəxsiyyətin sudan keçmələrini hamısını biz təbii ki bizə Qəbələ rayonu bizə bir şərait imkan verir ki çaylardan. Hə də hər şey var. Bəli. Hər cənab kapitan, bir neçə müddət ki biz burada baxdırıb bu təlimləri izləyirik. Yəni çox maraqlıdır. Mən istərdim ki siz qeyd eləyəsiniz, bax bu təlimlər nə üçündür və tez-tez mi keçirilir belə təlimlər? Əlbəttə, xüsusən dəstənin hərbi qursları olaraq bu təlimlər mütəmadi olaraq keçirilir. Bu təlimin əsas məqsədi şəxsiyyətin fiziki dözümlüyünün və burada 22 maniyə var, 22 maniyələr. Döyüş zamanı şəxsiyyətin fiziki dözümünün artırılması və daha yüksək nəticə göstərməsi nəzərdə tutulub. Biz indidən bu təlimləri daha yüksək nəticə hazırlaşırıq ki, sabah istənilən tapşırıq yerinə yetirəndə şəxsiyyət fiziki dözümünün aşağı düşməsin, daha yüksək nəticələr edir. Bəli, həm daim həmişə hazır olsunlar. Şəxsiyyət biz hər gün demək olar ki, fiziki hazırlıq və bu pentatonu maniyə zaman hər gün keçirik. Hər gün keçirik. Bəli. Dəstənin şəxsiyyəti hər zaman həmişə vətənin keşiyində durmağa, vətəni qorumağa və cənab Ali Baş Komandanın əmri ilə biz Qarabağda torpaqların azad olmasında iştirak etməyə hazırıq. Əziz izləyicilər, doğrusunu deyim ki, burada çətin maneələr var və bizim bu daxili qoşunların su təyinatları bu maneələri çox asanlıqla keçirlər və neyniyək, o hamının arzusudur. O gün olsun ki, bax, bizim bu daxili qoşunların əskər və zabit heyəti bax, Qarabağda öz qəhrəmanlıqları ilə bir tarix yazsınlar. Baxmayaraq ki, biz hal-hazırda daxili qoşunların bax, bu təlim məntəqəsindəyik. Amma mən heç vaxt unutmuram demək ki, biz çöldəyik. Ciddi təlimlər, gərgin fiziki hazırlıq əsker həyatının əsas hissəsidir. Gündəlik tapşırığı böyük məsuliyyətlə yerinə yetirən hərbiçiləri ağır bir günün sonunda ləzzətli rasyon gözləyir. Əsl yemək vaxtıdır. Dedim, gələk görək əskərlərimiz nə ilə qidalanır.
Doğrusunu deyim, burada her şey bizim ürəyimizdə oldu. Her şey çok hoşumuza geldi. Yaxınlaşaq, görək. Bak bugün gözəl xanımlar bizim əskərlərimiz üçün hansı yeməkləri hazırlayırlar. Xanım, zəhmət etsə, bak bu. Birinci yeməyimiz mərci supu. Hə, birinci yeməyi mərci supu, hə? Hə. Və sonra iki yenə var. İkinci yeməyimiz. Bəh, bəh. Düyü. Bu da ət qovurması da düyünün üstünə tökmək üçün, hə? Və gedək yaxınlaşaq görək əskərlərimizin bu yeməklər xoşuna gəlir ya yox. Bugün yediyiniz yeməklər xoşunuza gəldi, bax hamın. Bəli, çox dadlı yeməklərimiz var. Yəni evimizdən fərqlənməyən yeməklərdir. Çox gözəl bişirilir. Yemək eyni ilə evdəkindən seçilmirsə, bəli, bəli. Deməli, burada sizin bütün şəraitiniz yüksək səviyyədədir. Bəli, çox gözəl şəraitdəyik. Mən özüm şahid oldum, çünki bayaqdan gəzirəm buraları. Görürəm ki, sizin üçün burada hər bir şərait var. Bax, evdə oturub bu hərbi xidmətə hazırlaşan gənclərimizə nə deyərdiniz? Yəni, tövsiyə eləyərdim ki, hərbi xidmətə gəlsinlər. Yəni, çox gözəl şəraitdə yaşayırıq. Gəlsinlər vətən borcu, vətənə borclarını versinlər. Bəli, bəli, vətənə borclarını. Allah sizi qorusun. Çox sağ olun. Sonra kimlə? Bir söz, birini danışıq, görür başqa şey. Hə. Bak, görürüm, Gülərizdə oğlanda, deyirəm, bir bundan da danışım. Buyur. Əskər adı nədir? Əskər Həsən Sabir. Həsən o Sabir. Bəli. Yeməkdən, hələ yeyirsən, bağışla sənə biraz yeməkdən elədir. Allah bağışla. Hələ, amma yemək xoşuna gəldi yemək. Bəli, bəli, tatlı da hamısı, yəni gözəl yemək. Şuala xoşunuza gəldi. Bəli, bəli. Çox gözəl. Yeməklər mülki işçilər tərəfindən hazırlanır. Buna görə də yeməklərin dadından və keyfiyyətindən razıyıq. Hə, çünki bu, deyəsən, bu geyimlərinizin də hamısı mülki. Xanımlar bəli, bəli. Yuyur, yuyur. Bəli. Hətta harasındasa bir balaca olur da, biraz zədə alanda onu da təmir edirlər. Bəli. Yəqin ki, sizdən kimlərsə istəyər ki, bu əskəriyin başa vurandan sonra burada müddətdən axır qalıb xidmət eləsin. İçinizdə elələri var da. Var elələri. Bəli. Halal olsun. Allah sizi qorusun. Sağ olun. Görürsünüz, bax, bizim əskərlər. Mən doğrusunu deyim, burada əskərlərimizin boybuxunu da mənim daha çox xoşuma gəldi ki, belə cüssəli, yəni istənilən vaxt ixtişaşları yatırmaq üçün bunlar həmişə hazırdılar. Onun üçün də mən təşəkkür edirəm. İlk öncə Ali Baş Komandana ki, bax bizim əskərlər üçün belə gözəl şəraitlər yaradırlar. Biz çöldəyik, bizi izləyin. Təbiət də insan kimidir. Birdən-birə əhvalı dəyişər, şıltaqlığı tutar. Eynən bugünkü kimi. Bir anda günəş buludların arxasında gizlənir, hava tutulur, amma bu dəfə yağış deyil, dolu yağır. Hərbi hissə həyəcan siqnalı ilə ayağa qaldırılıb. Yaxınlıqdakı körpə ərazisində mina aşkarlanması barədə məlumat alan mühəndis istehkamçı qrup bir göz qırpımında səfərbər olur. Daxil olan məlumata əsasən Qəbələ Zarğan kəndi istiqamətində yerli sakinlər tərəfindən naməlum əşya aşkar olunmuşdur. Üzərimizə düşən vəzifə borcunu yerinə yetirməklə həmin naməlum əşyanın təhlükəliliyini aşkar edib, onu yerində zərərsizləşdirməyi əmr edirəm. Təlimat alınır, dəstə yola düşür.
Ustayın altı dəstədə mühendis tekamız kimi əsas vəzifə borcumuz yollarda, ərazidə və qapalı obyektlərdə quraşdırılmış parklarcı qurğuların vaxtında aşkar olunub onların zərərsizləşdirilməsi üzrədir. İndi hal-hazırda da göstərdiyimiz bu təlimdə Qəbələ kəndi istiqamətində birləşdirən körpünün ətrafında bir ədəd piyada əleyhinə partlayıcı qurğu aşkar olunmuşdur tərəfimizdən. Ətrafa və mülki şəxslərə zərər vermədən yerindəcə həmin partlayıcının zərərsizləşdirilməsi təlimini sizlərə göstəririk. Təhlükə gəldiyindən xəbər verməz. Bir anda yaxalayar. Sənin buna nə qədər hazırlıqlı olub olmamağın sınağa çəkilər. Burada isə vəziyyət başqadır. Bir an belə sayılığı itirməyən əsgərlər boz qurt kimi həssas, çevik, qorxmazdırlar. Heç bir maniyə, heç bir sədd onları durdura bilməz. Eynən xüsusi təyinatlıların canavar dəstəsi kimi. Əziz Çöladam izləyicilər, hal-hazırda biz daxili qoşunların en sahili hissəsində, yəni xüsusi təyinatların, bax bu meşədə gizlənmiş şərti cinayətkarın məhv edilməsi ilə əlaqədar bax keçirilən o əməliyyat tədbirlərinin şahidi olacağı. Bizim işimiz cinayətkarı təslim olacaqla canlı tutmaq, təslim olacaqla zərərsizləşdirib cinayətkarı məhv etməkdir. Hə, komanda, onda əla da bu izləyək görək bax o əməliyyat necə keçirilir? Oldu. Buyurun. Xəbər mühümdür. Əraziyə cinayətkar daxil olub. Onu vaxtında zərərsizləşdirmək üçün tapşırıqlar verilir, dəstə yola düşür. Əməliyyat bölgəsi diqqətlə gözdən keçirilir, snayperlər əlverişli mövqə axtarırlar. Hücum planı hazırdır. Meşədə aparılan əməliyyat zamanı olduqca diqqətli davranmaq lazımdır. Atılan hər addım önəmlidir. Ayaq altında xışıldayan yarpaqdan tutmuş, budaqların şaqqıltısına qədər hər şey cinayətkarı duyuq sala bilər. Buna görə də meşədə səssiz və çevik hərəkət mütləqdir.
ani bir dikkatsizlik bütün əməliyyatı alt üst edər. Hə, əziz çöl adam izləyiciləri, bax, bugün bizim su təyinatlarla, yəni daxili qoşunların su təyinatları ilə, səhv eləmirəmsə, canavar su təyinatlı dəstə ilə bir günümüzü də belə başa vururuz. Amma ilk öncə, yəni bu başa vurmamışdan əvvəl istərdim ki, komandir, bax, bu keçirilmiş cinayətkarın tutulması prosesini bir balaca da olsa belə qiymətləndirsin. Yaxşı alındı, pis alındı, çünki biz ona qiymət verə bilmərik. Bunu komandir hamdan yaxşı bilər. Buyurun komandir. Xüsusi dəstənin şəxsiyyəti ilə keçirilən şərti döyüş hazırlığının xüsusi tak təlimin cinayətkarların məhv edilməsi cəzaçəkməsi üzrə keçən təlimdə uğurla başa çatdı. Verilən bütün tapşırıqlar, bütün komandalar vaxtı-vaxtında icra olundu. Mən belə düşünürəm ki, dəstə təhkimində keçirilən tapşırıq uğurla başa çatdı. Yəni hansı qiyməti vermək olar da elə belə? Vəziyyət 5 bal vermək olar. Olar. Deməli 5 balsa əladır. Allah sizi qorusun. Amma bilirəm ki, bu çöl adamı səyahət verilişi, yəni bunun tamaşaçıları belə hərbiçilərimizi hər efirdə görəndə böyük qürur hissi keçirirlər və istərdim ki, sizin də özünüzün yəqin ki bir şüarınız var. Yəni, hər komandanın bir şüarı olur da. Bəli. Bax, o şüarı istərdim ki, birlikdə səsləndirə bütün komanda. Hamınıza təşəkkür edirəm. Çox sağ olun. Hər şey əla idi. Mən qıraqdan durub izləyirdim və doğrusunu deyim ki, bir keçmiş hərbiçi olaraq, bir çöl adam olaraq mən 5 bal dəyərində qiymətləndirəm. Çünki hər şey yüksək səviyyədə təşkil olunmuşdur. Vətənə! Ərbə! Xalqı! Səlamə! Düşmənə!
Aziz izleyiciler, bak böylece biz daxili qoşunların Qəbələdə yerleşen en sayılı hərbi hissəsinə öz səfərimizi başa vururuq və ilk olaraq biz burada sağ olsunlar komandir heyəti məsləhət elədik ki, bəlkə hansısa bir əskərin məzuniyyət vaxtı yaxınlaşır və onu bilirsiniz də bu növbə ilə olan bir işdir, yəni hər bir əskərin məzuniyyət vaxtı var. Və xahiş elədik ki, öz gəlişimizlə bir dənə əskərə sevinç bəxş eləyək. Doğrusu deyim, adın familiyasını da bilmirəm ki, nədir? İndi özün təqdim eləsin. Amma bu əskərin yaşadığı yer haradadır bilmirəm. Və evdə valideynlər də bilmir ki, bu əskər evə gələcək. Biz ilk olaraq, çöl adam komandası olaraq bir qərara gəldik və çox sağ olsun, bax, komandir heyəti bizi başa düşdülər və buna icazə verdilər. Adın familiyanın? Mən Əskər Əhmədov. Əskər Əhmədov. Harada yaşıyorsun? Neftçilərdə. Bakıda? Bəli, bəli. Neftçilər metrosunun yaxınlığında? Bəli, bəli. Ha. İndi biz yolumuzu Neftçilər metrosundan salmalıyıq. Yolu əskər bizə göstərəcək və görək bu əskəri evdə valideynlərimi deyim, qardaşı, bacısı ya qohumu kimsə ola bilər. Görəndə hansı hissləri keçirdirlər? Gedək. Gedək. Familiyan Əhmədov, adın nədir? Adım Eldəniz. Eldəniz. Bəli canım. Getdik. Gedək. Bütün səfərlərdən əli dolu qayıdan çöl adamının yükü bu gün bir qədər fərqlidir. O, bir əskər anasını sevindirmək qərarına gəlib. Qarşıda onu bir ananın sevinç gözyaşları, vüsal anı gözləyir. Biz əskərdən soruşmuşuq, deməklə bu qapıdır. Görək. Evdə adam olsa yaxşı olur. Xanım, bir dəqiqə qapını açardı, İdris Kiginlevidir. İdris müəllim. Siz kimdir? Hə? Siz kimdir? Bir qlazaqdan baxın görün, məni tanıyırsınız. Yox. Yaxşı, televizora baxmırsınız. Bunu siz kimdir? Mən çöl adamıyam. Çöl adamında nə gəlir? Qonaq gəlmişəm. Siz Kəsirə xanım deyilsiniz. Axan, söz soruşuram da açın da qapını. Açmışsınız, qaydım gedim. Yox. Açmayasınız ki. Yox, xeyir iş var. Xeyir mən gəlmişəm də, xeyirə gəlmişəm, şərə gəlməmişəm ki. Xanım, açmadınız, mən qaydıram gedəm. Gedim. Gedim yoxsa açırsınız? Ay xanım, siz söz deyin, çöl adam verilişinə baxmırsınız, dağlarda gəzirik, qəşək yeməklər pişirir, baxırsınız ona, Xəzər televiziyasından. Baxmamışsınız iş verilişə? Yox, gəlməyiniz xeyir ola. Xeyir ola, biz el olur ki, gedirik hərbiçilərə çəkəm. Mən aşağıdan soruşdum burada kimin uşağı əskərdir, deyilərsin uşaq əskərlikdə, elə deyil. Ben gedirim ora çəkiliş edir, bir söz deyim, oğlunuza nə deyim? Deməyim heç nə? Amma adını bilmirəm, oğlunuzun adı nədir? İdris'in adını hardan bildiniz? Aşağıda deyir, orada kişilər oturub da, oradan sonra deyir. Kişilər tanımırlar bizi. Ay, yaxşı da tanımırlar. Yoldaşı üzrə restoranda işləyir, ha? Yox. Keçmiş hərbiçi olub. Yox, orada bir iş var, mən onun gəlməli idi. Nə vaxt gəlməli idi? Belə otuzkaya gəlməli idi. Ha, gəlməli idi, elə konkret gedək gətirək də. Peki, gətirmişsiniz ona? Hanı gətirmişəm, hanı? Gəl gedək, xanım istəmirsə, oğluna söz de. Biz çəkilişə çıxırıq, həmçə də çəkilişə gecələr çıxırıq. Bəli, bəli. Hə, nə vaxt gəlməliydi oğlunuz? Nəhəlim, bir axarlarda bu ayın əvvəlinə. Deməli, biz gedirik, ola biləcək, götürdük, gəldik də, ona görə deyirəm. Mən sizi hərdən tanıyıram. Gəldim burada, biz çöl adamıyız, gəzirik. Nə demək istəyirsiniz oğlunuza? Nə demək istəyirsiniz, elə belə deyin. İki gündən sonra gələcəm. Oğluma heç can sağlığı. Can sağlığı. Ha, gəlsin, yaxşı, qorur, elə bir ki, vətənə layiqli bir saldat olsun da, nə deyərək ki?
onu büyütmüşəm vətən üçün büyütmüşəm. Bakın, ben bunu istəyirəm də. İndi mən bu sözləri də. Büyütmüşəm, onu yaxşı layiqli evlat büyütmüşəm, onu çox yaraşıqlı uşaqdır, yaxşı ağıllı baladır. Çox oldu. İndi mən iki günə gəldim, yaxşı. Ola. Yıldı. Ama kapın atın iki gündən sonra gələndə. Sözü, ben de böyle çok... Bilmiyorum, ben televizyonlara çok baxıram. Analar aldadırlar, görsən uşağı da gətirirlər, gəlirlər, üstüne gələndə. Ona göre demek ki, onu deyirsiniz. Nətər, analara aldadırlar. Yok, deyirlər de, mesela gəlirlər, uşağı gizlədirlər. Yok, danışırlar, gelip gətirirlər de. Niye gizlədirlər? Uşağı deyir, olsa gəlin aşağıları, gəl burada. Yaxşı, sen deyən olsun. Hem senin zengini. Oğlunu getirmişiz. Neden bildin? Oğlun sana zengi eləmiyib, ne bilirsin? Yok, bir zengi eləmiyib. Ha, ama ayın 5'i gelmeliydi. 4'ü demişti. Ha, 4'ü 5'i. Aa, kapını da açmır. Bilişi olar. Allah'ın qonağıdır, kapını açdı. Özüm demiştim kapını açmasalar seni qaytarıb aparacağım Qəbəliyə. Eldənizdədir. Hələ gəlin. Dünyada anabala sevgisindən dəyərli, qiymətli heç nə yoxdur. Bütün sevgilər də ondan doğur. Vətən sevgisi də, yurd istəyi də. Mən komandirlərim, əsas dərbisi komandirim. Ya, çox sağ olsun ki, belə şərtlər yarattı. Komandana da çox təşəkkür edirəm ki, yəni bizim üçün belə şərtlər yarattı. Yəni, daxili qoşunların. Xidmət bax düzündür, xoşuna gəlir. Bəli, bəli, daxili qoşunlar xidmətin həmişə fəxri. Yəni desən ki, xoşuma gəlmir, mən indi oradan gəlirəm, gözümlə görmüşəm mən. Xeyr eləsiz demərəm. Çox sağ olun, Allah sizə kömək olsun, var olun. Bir zəhmət çəkmişsiniz, məni belə sevindirsiniz, Allah sizə həmişə sevindirsin. Allah sizə kömək olsun, Allah sağ olun. Hamısı dayaq olsun sizə, balalarınızı xeyr eləsiniz. Allah bütün əsgərlərimizi qorusun, günə gözün ki, hamısı sağ salamat evə qayıtsın, gəlsin. İnşallah. Yəni çaydan zadan içmişsiniz? Yox, biz yol gəlmişik. Eldəniz yaxşı bilir ki, biraz yorğunum, getməliyik. Tək şəhərin içi ilə buraya 2 saat yol gəlmişik. Allah köməyiniz olsun. Biz də özünüz gedək. Onu siz deyirsiniz. Sağ olun. Sağ olun, Allah can sağ olun. Allah köməyinizdə olsun. Sağ olun, xanım. Allah ömür versin. Allah köməyinizdə olsun. Çox sağ olun. Bu torpağı qorumağa da, ondan ötürü mübarizəyə də hazırdır Azərbaycan əsgəri. Tək ki, vətən torpağında döyülən bütün qapıları analar açsın. Qələbə müjdəsi ilə qayıdacaq övladını bağrına basmaq üçün.